Məlumunuz edirəm ki, mən 1997-ci ildən 26 sot Gədəbəy şəhərində kartof satmaq üçün yer ayrıldı, bazar adından verildi. Torpağın nə qədər dəyəri var, hər metrasını, hər kvadratını pulunu keçmişəm devlətin bancına. Sənədlə, hər şey qanunla? Hər şey qanunla, sənədlərimdə hamısı buradan. Ondan sonra 2002-ci ildə bələdiyyə təşkil oldu. Ələbə bələdiyyənin də qərarını aldım. Bələdiyyənin qərarını alandan sonra bələdiyyədə həmən pulu apardım, keçirdim. Bələdiyyəni keçirdim, pulu. Neçəl fərdən ibarətdir onların hamısının iştirakı, bələdiyyə üzvlərin hamısının iştirakı bildirdə. Sənətlərimi verdim, Qubçamı getdim, Daşınmaz Əmlakdan Qubçamı aldım. Qubçam əlimdə Gədəbəy rayon icra başçısı Ramiz Yediyarov cənabları şəxsən mənim yerimi söküb, yüksək gərginli ekskavatorlardan, buldozerlərdən obyektlərimi söktü, dağıtdı. Özü də mənim şəxsən özümə söz verdi ki, buranı tikib sənin özünə verəcəm, özümdə işlədəcəm buranı. Aqsaqqallığı özün eləcəm, vergidir, sosial fonddur, onun hamısı sənindir, sən özün eləyəcəm. Bu adamın özü bana söz verdi. Mən də kirildim, dinlənmədim, dedim də, 8 nəfər mənim ailə üzvüm var. 8 nəfər ora baxırdı. 2 ildir mən işləmirəm, nə kompensasiyalar, nə devlətin kassasına verdiyim pulumu geri ala bilmirəm. Nə 2 dənə o tikdirdiyi toçkadan bana vermir. Rayonun memarı, bizim rayonun memarı Gədəbəy. İlxan müəllim 100 dəfə bana söz verdi. Nağiyyət Rüstəm. İcranın mağdini, 100 dəvə Arxenov, Vagifdə Arxenov, 100% yer sənindir, rəhbərinin gözü verir. Mən də uşaqlarımın dolanışığına görə, dolanışığına görə kiridim, dedim, evi yoxdur, mən bir-iki yer verir, işləyərim. Evdə də mənimlə başqa işim işləmir. Yoldaşım məllim işləyib, 43 il məllimə işləyib. O da indi pensiyadadır. Gəlinimi işdən çıxardıq. Oğlumu rayondan didərgin salıb. Hamısı icra başçısı idi? Hamısı icra başçısı. Gedib bir xaiş edirəm, minnət edirəm. Sənətlərimlə yerimi qazdırıb, dağıdırıb, buldozerlə, ekskavatorla, böyük nəhət, bir dəvə çömçəsi deyəndə. Belə məlum olur ki, ərazi sizin torpaq sizindir. Torpaq sənətləri ilə. Orada siz obyekt tikmisiniz, bazar tikmisiniz də. Bazar, kartof bazarı həftəlik. Bir də özümün orada obyekt tikmişdim bir sənədə. Sənədlə, hər şey qanunu. Sənədlə, qanunla hər ayda vergini qoyur. Qeyri-qanun onları söküb özünə obyekt tikdirir orada. Qeyri-qanunu söktürdü, indi ticarət mərkəzi tikib özünə paylayıb. Neçə ilə qədər bu belələrinin hamısının obyektlərini dağıtdı, hamısının da sənəti var. Gədəbəy rayonunda 35 ildir sahibkarlıqla məşğulam. Bugünkü gündə hal-hazırda çıxarışım var mağazinin 35 il. Vergidə də vergi ödəyicisi olmuşam. Ondan elə qədər sahibkarlığımı artırmaqdan, tərifbaşdan, bir dəfə rabitə baxdan 50 min götürmüşəm, ödəmişəm. İkinci dəfə yenə də 50 min götürmüşəm. Hal-hazırda fevralın 12-si 2015-də mən Bakı şəhərində malicədə olmuşam. Onu da eşitmişəm ki, qeyri-qanunsuz, heç bir şey olmadan, ağır texnikadan uçurduqdur. Çində malım, xaladınlikim, günəcə. Bugünkü günü məndə yenə də qalmışam, beləcə bankə 50 manat borcum var. Neçə dəfələrdə prezident aparatında olmuşam, neçə dəfələrdə mətbuatda yazmışam. Gedirəm, haqqımı tələb edirəm, Gədəbəy rayon başçısı Ramiz Yediyarov mən haqsızlıqdan 15 gün həbs edirəm. Haqqımı tələb edirəm. İçəridə əgər mən qanunu hərəkət eləmişəm, mən pilləkəndən düşüb 50 metr icra hakimiyyətə qıraqda gəlir, polis gəlir, məni yığıb da 7 nəfər mənim üzümə qoyurlar. Mən haqqımı tələb edirəm. Mənim ailəm, uşağım heç arada işləmir. Bugünkü günü mən banka nə ilə pul verməliyəm? Bu nədir? Sizin obyektini söküb yerinə başqa obyekt tikdirib, yoxsa necə? Yerində heç nə tikdirmir. Heç nə fanta tikdirmir. Fanta qoyurlar. Tam. Bax bu nəyə görədir? Bax bu sənət nəyə görə deyil? Tam mən mülkiyyətçiyəm.